kaçtım, gizlendim. Bilmedim, balamı aparıp öldürdü. Bilmedim, balamı aparıp öldürdü. O bilmedim, bilseydim özüm öldürdüm balam. Sabirabad'da 7 yaşlı uşağın qətli ilə bağlı yeni təfərrüatlar məlum olub. İstipresin məlumatına görə hadisə Aləm Maşəs səmində baş verib. Belə ki, 27 yaşlı Rüyal Məmmədov qaynanasının adına olan torpaq sahəsini satmaq istəyib. Lakin həm həyat yoldaşı, həm də qaynanası buna razılıq verməyiblər. Evdə dava salan Rüyal əvvəlcə həyat yoldaşının üzərinə hücum çəkib. Təzikdən qorxan qadın xalası ilə qaçıb. Rüyal Məmmədov isə qaynanasından uşağı ona verməyi tələb edib. Qaynanası isə qoy uşağı geyindirim sonra apar deyib. Dedi ki, çöl torpağı satkınan satmadım. Onda sen deyir, mən oturum evdə, sən çörək pişir təndirə, mən aparım verim, satım, oturum, yiyim, içim evdə. Sən ancaq zulüm çəkinə gidip, həyatımın çardağı satıb, navesini satıb, həyatımın turbaları satıb, damın qapısını satıb. Oturum evdə, nə işləmir, nə eləmir, ancaq deyir, sən işləyinə, gətir yinə, satım, soğum, mən yiyim. Bu şeylerin üstünde uşağı götürdüm, uşağımı rastı qabağına, uşağım getdi, girdi evin altına korkusundan. Allah bu ki, yedirəm alasını getirmeye, gidik rüyamın, anıyı götürük gələr. O dindən Allah da apardı balamı. Aparıb orada öldürürken meydin getirim. Uşağı öldürmeye aparan Rüyal Məmmədov hadisədən əvvəl qaynınasını ismarış da ünvanlayıb. Sədiyə de ki, bir də rüyamını görməyəcək, aparıram başını kəsməyə, bu da qisas. Qeyd edək ki, amansız hadisəni törədəndən sonra qatil ata kəndin sahə müvəkkilinə zəng edərək bir paçka siqaret al gəl, sənə meyit verəcəm deyib. Bundan sonra sahə müvəkkili polis bölməsinə zəng edərək bu arada məlumat verib. Polis əməkdaşları zəngdən dərhal sonra hadisə yerinə gəliblər. Rüyamın Məmmədov 3 uşaqlı ailənin ən böyük övladı olub. O, 1-ci sinifdə oxuyurmuş. Nənəsinin sözlərinə görə Rüyamın atasından qorxurdu. Hətta hadisənin baş verdiyi gecə, nənə məni atama vermə, qorxuram da deyib. Rüyamın anası Günel Məmmədovan bildirdiyinə görə, Rüyal bir neçə il əvvəl kiçik oğlunu da qaçırıbmış. Lakin ona xələl yetirməyib, geri qaytarmışdı. Amma bu dəfə fərqli oldu. Rüyal bilirdi ki, mən Rüyamını çox istəyirəm. Məni ən çox onun ölümü yandırar. Ona görə də onu öldürdü deyib.